Bərdə rayon regional diaqnostika mərkəzində ölüm hadisəsi baş verib. Rayonun Qazqurdalı kənd sakini 1948-ci il təvəllüdlü Surxay Qəşəmoğlu Mirzəyev qarın boşluğunda yaranan kütağrı səbəbindən Bərdə rayon regional diaqnostika mərkəzinə yerləşdirilib. 71 yaşlı kişi dərhal əməliyyata götürülüb. Lakin Surxay Mirzəyev əməliyyat olunduqdan 1 saat sonra dünyasını dəyişib. Yaxınlarının dediyinə görə onun ölümünə səbəb həkim səhlənkarlığı olub. Surxay Mirzəyevin meyti müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Faktla bağlı Bərdə rayon prokurorluğunda araşdırma aparılır.